Beyləqan sakini İlham Hacıyevin sözlərinə görə, hazırda ailəsi ilə birgə yaşadığı evin uçma təhlükəsi var. O məsələ ilə bağlı dəfələrlə əlaqədar qurumlara müraciət etsə də, evin durumu ilə maraqlanan yoxdur. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Hacıyev İlham Əşrəfoğlu, Beyləqan rayonunun birinci Şahsevən kəndindən. Öz evimizdən bu çəkiliş eləyirəm. Yəni bu ev 1930-cu ildə tikilib. Hal-hazırda yəni uçub, yəni 6-3 otaq üstdədir, 3 otaq altdadır. Alt otaqlar hamısı uçub. Üst otağında 1-2-si uçub. Yəni ki, yaşamaq mümkün deyil. Evdə 6 nəfər yaşayırıq. 3 dənə də uşaq var balaca. Yəni ki, gördüyünüz bax bu ev. Beyləqan rayonunun dəfələrlə icra başçısına müraciət eləmişik. Baxmırlar, məktub rəsmi qaydada müraciət eləmişik, baxan yoxdur, deyir mənlik deyil. Cənab prezidentə neçə dəfə məktub yazmışıq, yəni baxmırlar, yəni heç bir cavabı da gəlməyib. Yəni, baxa bilərsiniz, bax, bu vəziyyətdədir. Çünki bu hər an yəni uça bilər, bax, bu vəziyyətdədir, bax, baxa bilərsiniz. Dəfələrlə Fövqəladə Hallar Nazirliyinə rəsmi qaydada müraciət eləmişik. Qaynar Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə yazmışıq, göndərmişik. Heç bir zəng eləmişik, yalnız cavab vermirlər də. Yəni deyirlər ki, onlar deyir ki, rayon icra başçısına deyir. Rayon icra başçısı deyir ki, Fövqəladə Nazirliyi baxır bu işə, biz dik döyürük. Rayon başçısı deyir ki, mən heç kimlə qorxmuram. Hara gedib deyirsən, deyin. Yəni bu vəziyyətdəyik. Bu alt otağın biridir. Hələ bax bu vəziyyət. Bütün otaqlar bu vəziyyətdədir. Baxa bilərsiniz. Bütün otaqlar bu vəziyyətdədir. Özü tirlər aşağı yeri. Pol uçmaq təhlükəsindədir. Bax belə. İyə bax. Baxa bilərsiniz. Bu vəziyyətdir. Bax, deyə çöl görüşür. Deyə çöl görüşür. Bax. İfarın çölü görüşür. Bax, çöl görüşür. Bax, baxan yoxdur. Yazmışıq. Neçə dəfələrlə şəkilini aparmışam. Beyləqan rayon icra başçısı deyir ki, mən heç kimlə qorxmuram, mənlik deyil. Asif Ağayev deyir ki, mən heç kimdən qorumuram. Deyir, hara gedibçi deyirsən, deyil. Bu vəziyyətdədir.